Ötən gün Tovuz istiqamətində şəhid olan baş əsgər Elşad Məmmədovun atası oğlu ilə bağlı müsahibə verib. Axşamas xəbər verir ki, şəhidin atası Dönməz Məmmədov bunları deyib: "Gənclər mənim oğlum kimi qoçaq olsunlar, mədəni, mürəffətli olsunlar. Dığa-duğanın qabağından da qaçmasınlar. Oğlum hamıdan hündür, güclü bir oğlan idi." Ondan yadigar 6 aylıq oğul övladı qalıb. O heçcəmi 15 gün oğlunu görüb qucağına ala bilmədi. Bütün şəhidlərimizə Allah rəhmət eləsin.